içi ve koltuğu altı terlemeye son. Ege Hospital'da Türkiye'de təhsil almış uzman torakal cerrah Nurlan Elizade tarafından aparılan kiçik bir müdaxile ile terleme problemlerinden ömürlüyü kurtulabilirsiniz. Tələsin, müdaxile aprel ayının 3-4'ü 50% endirimle icra olunacak. Əlaqə nömrəsi 11-17. Türkiyə və Avropanın ən aparıcı şirkətlərinin müasir və keyfiyyətli tibbi ortopedik malları artıq BIMED mağazasında. BIMED mağazasındakı geniş çeşidli mallar, bütün növ korsetlər, bandajlar, tibbi geyimlər və ayaqqabılar, varikoz əleyhinə corablar, yastı pəncəliyin reabilitasiyasında istifadə olunan ortopedik ayaqqabılar və içliklər, eləcə də digər tibbi vasitələr həyatınızın müxtəlif dövrlərində gərəyiniz ola bilər. Vəsaitlər Türkiyə və Avropa istehsalı olması ilə yanaşı həm də münasib qiymətədir. BIMED zamanla sınanmış mükəmməl keyfiyyət. Uşaqlarda bu çanaq oynağının çıxığını necə hiss etmək olar? Bələmək bu çanaq çıxığına səbəb ola bilərmi? Anadan gəlmə bu çanaq çıxığının səbəbləri nələrdir? Mövzuya dair Ege Hospitalın ortoped travmatoloqu Elçin Orucov danışacaq. 6 aydan sonra buz mibaşı formalaşdığı üçün 6 aya qədər uşaqlarda mütləq ultrasəs müayinəsində baxın. Hər vaxtınız xeyir olsun. Verilişimizə BIMED Ortopedik Mallar mağazasının baş sponsorluğu ilə baxırsınız. Uzman doktor Elçin Orucov, travmatoloq, ortoped, təhsili. 2004-2010-cu illərdə Azərbaycan Tibb Universiteti müalicə profilaktika fakültəsini fərqlənmə ilə bitirib. 2010-2011-ci illərdə mərkəzi klinikada həkim interna olaraq ortopediya və travmatologiya şöbəsində çalışıb. 2013-2018-ci illərdə Ankara Universiteti Tibb Fakültəsində ortopediya və travmatologiya kafedrasında uzmanlıq təhsili alıb. 2019-2020-ci illərdə Acıbadəm Ankara Xəstəxanası ortopediya və travmatologiya şöbəsində uzman doktor olaraq çalışıb. Hal-hazırda Ege Hospitalda çalışır. Verilişimizin bugünkü mövzusu həqiqətən də çox maraqlı bir mövzudur və valideynlərdən xüsusilə də ekran başında əyləşməyini istəyərdim. Çünki bugün but çanaq oynağının displaziyası mövzusunda danışacağıq. Çünki bu bəzi hallarda valideynlər bunu çox da önəmsəmir, əhəmiyyət vermir, amma halbuki gələcəkdə bu uşağın əlilliyinə belə gətirib çıxara bilər və sosial həyatının belə deyə, alt üst olmasına gətirib çıxara bilər. Və bu məqamda mən verilişimizin qonağını sizə təqdim eləmək istəyirəm. Qonağımız Ege Hospitalda fəaliyyət göstərən, Türkiyədə təhsil almış uzman ortoped travmatoloq Elçin doktor Orucovdur. Salam Elçin doktor. Salam, çox sağ olun. Elçin doktor, bu çanaq, uşaqlarda bu çanaq oynağının displaziyası və yaxud da çıxıqları təxminən eyni, yaxın bir terminologiyadır. Yəni, bu xəstəliyin yayılma tezliyin, ümumiyyətlə yayılma tezliyi nə ilə bağlıdır? Çünki bir çox uşaqlarda buna rast gəlinir. Və istəyərdim ki, elə tezliyini danışmaqla yanaşı, həm də bu çanaq oynağının anatomik strukturu haqqında tamaşaçılarımıza məlumat verir ki, nədən danışdığımız daha əyanə olsun onlar üçün. Tamaşaçıları salamlayıram. Bugünkü mövzumuz bizim bu çanaq oynağı çıxıqları və ya onun digər ismi displaziyaların olacaq. Bizim də cəmiyyətdə bu xəstəlik olduqca çox yayılıb, bizə müraciət edən xəstələr həddindən artıq var. Bizim burada maketlərdə mən sizə təxminən bir izah edəsəm, burada gördüyümüz but çanaq oynağının maketidir. Mənim sol əlimdə olan but sümüydür, sağ tərəfdə isə çanaq sümüyü. Biz birazdan görüntülərdə də sizə izahat verəcəyik və burada but sümüyü ilə çanaq sümüyünün arasında bağlar, əzələlər, bu burada əsas stabilitəni, yəni oynağın çıxmamasını əngəlləyən önəmli bir anatomik yapılarda, anatomik bir quruluş var. Görüntüdə də zəhmət olmasa göstərək. Burada gördüyümüz kimi sümük toxmasıdır, burada əzələlərdir, burada da gördüyümüz qığırdaq toxmasıdır. Bu xəstəlik olan uşaqlarda, şəkildə göstərdiyimiz toxmalarda defisit, çatışmazlıq səbəbindən çıxıq görürük. Sizin sualla gəldikdə isə bu çıxığın yayılma sıxlığı, yəni bu çanaq oynağı displaziyası və ya çıxığının uşaqlarda yayılma sıxlığı təxminən 60 doğumda birdir. Amma burada önəmli bir faktor var. 60 doğumda bir uşaqda olur, amma bu uşaqların təxminən 90% həyatının ilk 3 ayında biz çox görə bilmirik. Yəni onlar bu xəstəliyə meyilli olur, amma spontan, təbii yol onlar sağalır. Bizim müalicə elədiyimiz qrup isə təxminən 1-2%-dir. Və
bəzi tibbi durumlar həm bu ana vəqtində dölün vəziyyəti ilə bağlı, ana ilə bağlı və yaxud xarici faktorlarla bağlı bəzi uşaqlarda bu xəstəliyin görülmə sıxlığı artır. Burada bir neçə önəmli faktoru biz saya bilərik. Burada ən önəmli faktorlardan biri qız cinsiyyət olması ilk uşağın və bu uşağın ailədə ilk uşaq olması. İkinci faktor deyə bilərik, genetik faktor. Yəni, uşağın anasında, atasında və ana atanın birinci dərəcəli qohumlarda, yəni uşağın əmsində, dayısında, xalasında, bibisində, nənəsində və babasında bu xəstəliyin olması da doğulacaq uşağın bu xəstəliyə tutulma ehtimalını artırır. Digər faktorlar arasında dölün ana bətnindəki pozisyonu, yəni vəziyyəti. Burada da ən önəmli doğuş pozisyonunda, doğuş vəziyyətində uşağın çanaq, yəni sarğı gəlişinə doğulması bu xəstəliyin riskini artırır. Digər faktorlardan bizim xüsusilə şəhər xarici mühitdə, yəni kənd, rayon yerlərində uşağı bələmək. Biz uşaqları bələməyin demirik qətiyyən valideynlərə. Bələyin, amma uşağın ayağı və dizini tam açaraq bələməyi məsləhət görmürük. Çünki biz diqqət yetirsək, hər hansı bir bizim bir savunma, yəni bizim bir mühafizə vəziyyətimiz, uşağın ana bətnində dölün vəziyyəti və yaxud hər hansı bir zəlzələ vəziyyətində bizim ən sevdiyimiz pozisyon dizimizi, qarnımızı və çanamızı bükmə. Burada da uşaq anadan olduqdan sonra əslində dizini və bu çanaq oynağını tam atsa bilmir. Bir miqdar 3-4 ay bükülü pozisyonda qalır. Biz də məcburən o uşağı bələdiyimizdə diz və ayağı dümdüz gətirdiyimiz zaman o zaman da bu uşaqda bu çanaq oynağına çıxma ehtimalı həddindən artıq çox alır. Və burada bir faktor da var, ana ilə bağlı da bir neçə faktor var. Bunlardan biri xüsusilə hamiləlik müddətində oligohidramnioz dediyimiz, yəni amniyon sıvısının, amniyon mayesinin azalması da bir faktor. Digər faktorlardan biri də uşaq anadan oldu məsələn, biz bu uşağın bu çanaq oynağı çıxığına tutulma ehtimalı var mı, yox mu, hansı hallarda arta bilər? Məsələn, uşağın doğulduqda ətrafda, yəni digər ətraf üzvlərində hər hansı bir deformasiya olmasa, bu məsələn tortikolqus, əyri boyunluq ola bilər, məsələn, əyağında əyri pəncəlik ola bilər. Bunlar da əgər biz gördüksə, bu uşağın bu çanaq oynağı mütləq müayinə edilməlidir. Doktor, baxın, insanlarda belə bir təsəvvür var ki, xüsusilə qız uşaqları üçün bunu deyirəm ki, məsələn, uşaq vaxtı bunun ayaqlarını düz bələmişdilər. Ona görə də böyüyəndə bunun ayaqları çox qəşəng və düz oldu. Əslində, bununla bələməklə ayaqların quruluşunun düz olmasında bir əlaqə varmı? Əslində, birbaşa heç bir əlaqə yoxdur. Mən biraz öncə də qeyd etdim ki, uşağı düz bələmək, diz oynağını və bu çanaq oynağını tam ekstansiyonda, yəni açıq vəziyyətdə uşağı bələmək risk artırır. Bu çanaq üçün risk, yəni çıxmaq, yəni displazi riskini artırır. Amma birbaşa ayağın düz vəziyyətdən, düz inkişaf eləməklə birbaşa bir, yəni orada bir faktor deyildir bu. Bir də üçün, doktor, qeyd etdiniz ki, ümumiyyətlə, uşağın qadın cinsindən, yəni qız olması bu riski artırır. Yəni, bu nəyə bağlıdır ki? Bunu, yəni, özəlliklə də xaricdə aparılan araşdırmalar, çalışmalar göstərir ki, biz bəz öncə də burada qeyd elədik. Yəni, burada bud çanaq oynağını əmələ gətirən iki sümük arasında, yəni bud sümüyü ilə çanaq sümüyünü bir-birinə birləşdirən bağlar, yəni yumuşaq toxumalar qızlarda biraz daha zəif olduğu üçün onlarda ehtimal artır. Əsas səbəblərdən biri budur. Tutaq ki, Elçin doktor, bax qeyd etdiniz ki, uşaqlar adətən 3 aydan sonra travmatoloqlara müraciət gəlir. İlkin olaraq ev şəraitində uşaq doğulduqdan sonra təbii ki, evlərə patronajlar icra olunur, poliklinikalardan gəlinir və baxılır uşaqları yeni doğulmuşlara. Amma bəzən də rayon yerində yaşayan insanlar var. Yəni, orada patronaj, yəni şəhər yerində kimi həyatı keçirmək olmurdu. Bəzən də evdə doğuş keçirilir və s. Yəni, ana uşaq doğulduqdan sonra nəyə diqqət yetirməlidir ki, bunu ilk başda üçün aşkarlaya bilsin? Uşaq anadan olduqdan sonra əslində bu işdə bizə ən çox kömək eləyən uşaq həkimləri, məsələn, neonatoloqlardır. Yəni, uşaq həkimləri burada, məsələn, xaricdəki bəzi ölkələrdə artıq bizim skrinik, tarama dediyimiz metodlarda ilk 3 aya qədər uşaqların ultrasəslə müayinəsi daxil edilib. İlk 6 aya qədər bud sümüyünün başı, yəni bu sümüy formalaşmadığı üçün biz bunu rentgendə görmürük. Ona görə ilk 6 aydan sonra bud sümüyü başı formalaşdığı üçün 6 aya qədər uşaqlarda mütləq ultrasəs müayinəsilə baxır. Çünki ultrasəs xaricində heç bir radioloji müayinə metodu bud çanaq oynağının anatomiyası haqqında bizə məlumat vermir. Məsələn, uşaq doğuldu, artıq bizim Bakı şəhərindən kənarda da, digər regionlarda da artıq böyük diagnostika mərkəzləri açılıb, onların da demək olar hamısında
ultrasəs müayinəsi var. Bəli. Ultrasəs də baxıla bilər. Amma burada bir məsələ var, biraz maarifsizləndirmə işi var. Burada məsələn ana baxdı, uşağı bəliyir. Uşağı da bir də yeni doğulan uşaqların baxımı, onların məsələn duş, hamam məsələn təmizliyi daha çox icra edilir bizlərdən müqayisədə gündə ən az 5-6 dəfə. Biz də məsələn bu ekranda sol tərəfdə gördüyümüz şəkildə bu çanaq oynağı çıxıqlarına spesifik bir bulğu, spesifik bir simptom olan pilli asimetrisi var. Bu nə deməkdir? Gördüyünüz kimi şəkildə 2 dənə orada qırışlar var, bəli, büküklər var burada. Bunların asimetrik olması, yəni simetrik olmaması şübhələndirə bilər. Bəli, bu şübhələndirə bilər. Məsələn, bunu hər hansı bir ana, valideyn, ata-ana görə bilər. Bunun üçün mütləq yəni həkim olmadan bilə bunu görə bilər. İkinci bir şey bizim baxdığımız yuxarıdakı şəkildə abduksiyon qısıtlığı, abduksiyon məhdudluğu. Yəni biz bizim oynağımızda bir neçə hərəkət var. Ən önəmli hərəkətlərdən biri də oynağımızın xarici hərəkət etməsidir. Gördüyümüz kimi sol tərəf açılır, sağ tərəf tam açılmır. Məsələn, uşağın xüsusilə təmizlik malzemelerini annesi, məsələn, uşağın üz titrəmi, anası bağladığı, açdığı zaman görər ki, bu çanaq oynağının biri tam açılmır. Digərlə müqayisədə. Oradan, o, məsələn, biraz öncə mənim qeyd etdiyim abduksiyon məhdudluğu hərəkətini görə bilər. Digər bir bizim müayinə bulğumuz, müayinə simptomumuz qalyazi bulğusu dediyimiz. Biz həm diz oynağına, həm də but çanaq oynağına yarı bükük vəziyyətdə baxırıq, dabanlar yerə toxunur və iki diz arasında yüksəklik fərqi hiss edirik. Bu da bizi şübhələndirir. Biz bunu edirik, yəni bu daha doğrusu həkimlər, ortoped, travmatoloq bunu daha dəqiq müayinə edə bilir. Amma ən sadə məsələn pilli asimetrisini bir həkim olmayan vətəndaşlar, atalar və analar görüb bizə başvura bilərlər. Yəni büküklərin asimetrik olması, bəli. Biri hündür, biri aşağı. Deməli oynağın tam açılmaması. Bu ola bilər evdə tam icra eləyə bilməsin, amma bunu da evdə bunu icra da baxa bilərlər. Tam hündürlüyünə baxmaq bəli. Olar. Elçin doktor, onda mənim sizə beynimdə digər bir sualım formalaşdı. Baxın, adətən, tutaq ki, belə bir hal müşahidə olunubsa, bəli. Mütləqdir mi bunlarda əməliyyat icra olunsun? Çox gözəl bir mövzuya toxunuruz. Məsələn, tutaq ki, biz uşağı müayinə etdiyimizdə sadəcə soldakı müayinə bulğusu var, simptomumuz var, məsələn, pili asimetrisi. Digər müayinə simptomları müsbət olmadığı zaman bu uşaq bəzən heç müalicəyə də ehtiyac olmur. Burada bir simptomun müsbət olması bizim üçün göstərici deyil. Amma belə bir, xüsusilə mən tamaşaçılara səslənirəm, atalara, analara, əgər uşaqda bu çanaq oynağı çıxığı diaqnozu vaxtında qoyulsa, 6 aya qədər müalicədə qətiyyən əməliyyat və ya cips istifadə olunmur. 6 aya qədər bu uşaq, məsələn, ilk bir ay içərisində diaqnozu qoyulursa, 6 aya qədər müalicə bizim pavlik bandajı dediyimiz parçadan hazırlanmış bütün respublikada, apteklərdə, əczacılıq qurumlarında mövcud olan bir ortez var, onu istifadə edirik. Əgər uşağın diaqnozumuzdan vaxtında qoyulmur, bizə gec başvurursa və uşaq 6 aydan böyükdürsə, 6 aydan böyük uşaqlarda da açıq əməliyyat icra etmirik. Ümumiyyətlə, daha çox bizim təcrübəmizdə yaş yarım uşaqlara, yəni 6 aylıqla yaş yarım arası uşaqlara bizim müalicəmiz yenə əməliyyatxanada icra edirik, kəsi olmadan, xüsusi rentgen aparatı altında çıxıq but çanaq oynağı yerinə oturdulur. But çanaq və diz oynağını xüsusi dərəcədə bizim xüsusi bir pelvi pedal dediyimiz gipslə uşağı 3 ay o gipsdə biz izləyirik. Əgər uşağın yaşı yaş yarımdan böyükdürsə, bəzən də bunu yaş deyirlər bəzi müəlliflər, bir yaşdan böyük uşaqlarda isə əməliyyatxanada çox küçük kəsilərlə biz oynağa müdaxilə edib oynağı yerinə oturtmamız lazımdır, yəni açıq əməliyyat. Bir yaşdan böyük uşaqlarda isə, digər şeydə mən sizə göstərəcəm, bir yaş yarından böyük uşaqlarda isə bizim daha çox icra etdiyimiz əməliyyatlar but sümüyündə və yaxud çanaq sümüyündə osteotomiya, yəni sümük əməliyyatları icra edib but sümüyü başının çanaqda, oynaq çuxurunda oturmasını biz təmin edirik. Deyək, məsələn, bu görüntü normal bir
görüntüdür. Bizə tamaşaçılar və yaxud bizim kollegalar, məsləkdaşlarımız bizə soruşa bilər. Doktor, siz niyə bu görüntüyə normal dediniz? Zəhmət olmasa digər görüntüyə keçək. Digər görüntüdə bizim xüsusi xətlər var. Bu xəttin ismi Hilgan Rainer, Perkins və Shenton Menard xətti. Burada biz bu xəttləri çəkdiyimiz zaman burada 4 ədəd kvadrat alınır. Normalda but sanaq oynağını oluşturan, but yəni formalaşdıran bir element, but sümüyünün başı bu xətlərin əmələ gətirdiyi 4 kvadratdan iç və aşağı kvadratda olması lazımdır. Bu normaldır. Bəzən bu but sümüyünün başı bu çizgilərin əmələ gətirdiyi kvadratlardan aşağı və xarici kvadratda olur. Biz buna yarım çıxıq deyirik. Yəni tibb ismində biz buna subluksasyon deyirik. Əgər bu sümüyünün başı aşağı iç və aşağı bayır kvadratda deyilsə, digər kvadratlardadırsa, bu artıq tam çıxıq mənasına gəlir. Zəhmət olmasa digər görüntüyə keçək. Məsələn, artıq tamaşaçılara daha aydın oldu. Gördüyümüz kimi burada bu sümüyünün başı heç bir kvadratda yerləşməyib. Bəli. Tamamilə başqa yerdədir. Digər görüntüdə də bu sümüyünün başı tamamilə başqa yerdədir. Bu artıq bizə, məsələn, digər kalça isə üzrən bu sümüyünün başı tam yerindədir. Deməli bu xəstənin sol tərəfində çıxığı yox, amma sağ tərəfində bu sınaq oynayan çıxığı var. Doktor, əslində həqiqətən çox maraqlı məlumatlardır və inanın ki, tam mənə də aydın oldu ki, yəni əslində o bayaq görüntüdə adam ilk baxanda da belə gəlir ki, orada nəsə bir defekt var bu görüntüdə. Amma izah etdiyiniz kimi, bəli, digər görüntüdə xətləri görəndən sonra mübahisə eləmək normaldır. Bəzən olur ki, belə deyək də, valideynlərin diqqətsizliyi ucbatından və s. Siz uşaqlar valideynlərdən asılıdır. Böyük insan öz qərarını verir. Uşaq isə valideyndən asılıdır. İndi valideyn biraz diqqətsiz ola bilər və yaxud nə bilim, maddi imkan baxımına və s. Həkimə müraciət eləməyə bilər və tutaq ki, uşaq böyüyüb artıq yerdikdən sonra təbii ki, artıq uşağın hər hansı bir axsama, hərəkət məhdudluğu ilə bu özünü büruzə verir. Bəs əgər xəstə gecikibsə, tutaq ki, 3 yaşından böyüdür, artıq yeriyir və baxırsan ki, bir defekti var. Yəni, bunu düzəltmək mümkündür. Bəli. Mən yenə valideynlərə səslənirəm. 3 yaşından böyük uşaq, 3 yaşına qədər diaqnoz qoyulmuyub, bizə 3 yaşı ya 3 yaşından 4 yaşında gəlib. Bu da əslində müalicə eləmirik, müalicəsi yoxdur anlamına gəlmir. Bizim son slaytda mən sizə göstərəcəm. 3 yaş, yəni uşağın yaşı artdıqca müalicə çətinləşir. Diqqət edirsəniz, mən dedim, 6 aylıqda heç əməliyyata ehtiyac yoxdur. 6 aylıqda istifadə elədiyimiz sadəcə bir, belə deyim, çox ucuz bir materialdır, tibbi bir malzəmə istifadə edir. Bəli, pavikrum. 6 aydan sonra, məsələn, yaşlarımı qədər artıq sadəcə əməliyyatxanada kapalı, dediyimiz kapalı reduksiya, oynağı yerinə oturdub, oynağı cipslə biz sabitləyirik. Bu da digər açıq əməliyyatlar qədər yenə də ekonomik olaraq çox bağlı əməliyyat deyil. Həm ailəyə, həm dövlətə, həm məsələn səhiyyə orqanlarına. Uşağın yaşı artdıqca əməliyyatlar artır. Məsələn, biz 1 yaş yarımdan sonra 2 yaş uşaqlarda artıq osteotomiya əməliyyatı edirik. Tutaq ki, digər görüntüyə keçək zəhmət olmasa, bu sanaq oynağı artıq yerində deyil. Uşağın yaşı böyüdükcə artıq yumuşaq toxmalar da sərtləşir. Bizim açıq yerlər, yəni bu butsanaq oynağını oturtmamız bizə nəticə vermir. Biz o zaman yumuşaq toxma əməliyyatı icra edirik, yumuşaq toxma əməliyyatı, onun yanında sümük əməliyyatı icra edirik. But sümüyündə deformasiya, yəni but sümüyündə əməliyyat edib buraya oturtmasını biz təmin edirik. Məsələn, mən indi burada görüntüdə sizə izah eləyəcəm. Məsələn, biz çanaq sümüyündə, pelvis sümüyündə küçük parçaları ayırıb, burada bir osteotomi eləyib, bu xəttdə, bu xətt osteotomi xəttidir, buranı açıb, bu sümük greftlərini oraya yerləşdiririk. Biz o zaman uzadırsınız. Bəli, uzadırıq. Biz burada, məsələn, biz buranı kəsdikdən sonra buradan alınan, yəni bu safe, yəni təhlükəsiz zonalardan sümük alıb buraya yerləşdirdiyimizdə, tutaq ki, əməliyyatdan öncə görüntü bu şəkildə idi. Sümüyü yerləşdirdikdən sonra buranı örtəcək. Bəli. Bu əməliyyatın, məsələn, çox bunları yəni sadalamaqla bitməz. Ən az 5-6 fərqli əməliyyat var. Bəli, bir neçə texnika var, ən basit salter var, dega var, qanz var. Bunu artıq həkim qərar verir. Həm uşağın yaşına görə, həm bizim xəstəliyi necə inkişaf eləyib. Bəzən olur, müalicə eləyirlər. Uşaqlar, məsələn, diaqnoz vaxtında olur, amma müalicəyə cavab vermir. Məsələn, adekvat, məsələn, pavlik bandajını ailə ən az uşaq diaqnoz qoyulan gündən 6-cı ay tamamlanana qədər istifadə eləməlidir. Bəzən uşaq, məsələn, ilk bir həftədə diaqnoz qoyulur, bir ay istifadə edir, bir ay sonra yeni təkrar, kontrol, ultrason, yəni ultrasəslə həkim baxır, deyir, məsələn, yerinə oturub, o zaman ailə onu açır, qətiyyən elə eləmək olmaz, 6 aya qədər.
Biz məsələn müalicəyə başladıqsa 6-8 həftəlik aralarla 6 ay dolana qədər biz kontrol ultrasəsdən baxırıq. İkinci, üçüncü ultrasəsdə bu çanaq oynağı yerindədirsə, ailə bunu çıxarmamalıdır. 6-cı aya qədər davam etməlidir. Uşağın yaşı artdıqca əməliyyat metodları çətinləşir, diaqnoz daha çətin olur. Amma yenə də əməliyyatlar var, biz onu icra edirik, valideynlər qorxmasınlar. Elçin doktor, əslində həqiqətən çox maraqlı bir mövzudur. Doğrudan da çox geniş yayılmış bir patologiyadır. Əslində 60 uşaqdan biri xəstədirsə, bu böyük bir rəqəmdir, göstərici yüksəkdir. Və dediyimiz kimi, vaxtında asimetriyanı valideyn görərsə, vaxtında həkimə gələrsə, çox asanlıqla yəni bu problemdən qurtula bilər. Və Elçin doktor, sonuncu sualımı qısaca olaraq sizdən cavab istəyirəm. Gələcəkdə, yəni ki, bu ta ki, axsaqlıqdan başqa nə problem yarana bilər uşaqda? Burada çox bir mövzuyə toxunursunuz. Bir dəncə, mən çox qısa bir məlumat deyim. Əgər 3 yaşından gec gəlibsə uşaq, yenə biz əməliyyatı eləyirik. Burada biz əməliyyat elədiyimizdə həm buç sümüyündə osteotomiya eləyirik, həm də gördüyümüz kimi burada greft alınıb, bu çanaq sümünə qoyulub və artıq implant da çıxarılıb və oynaq yerində. Vaxtında müayinə olunmazsa uşaqlarda axsama, oynaqda hərəkət məhdudluğu, uşaqda psixoloji problemlərə də səbəb olur. Çünki bunlar məktəb yaş uşaqlarıdır, yoldaşları onlara, məktəb yerində dostları gülürlər bəzən. Bu uşaq axsayır, niyə axsayır? Əgər yenə də bu, məsələn, uşaq tam böyüdü, 18-20 yaşına qədər gəldi, yenə bunun müalicəsi olmasa artıq artroz, xalq arasında dediyimiz duzlaşma olur. Burada artıq müalicəsi sadəcə protezlə icra olunur. Daha ağır bir əməliyyat icra olunmalıdır. Bəli, daha ağır əməliyyat icra olunmalıdır. Minnətdaram Elçin doktor. Çox sağ olun. Təşəkkür edirəm sizə ətraflı və dolğun məlumata görə. Sağ olun, çox sağ olun. Hörmətli tamaşaçılar, bugün biz bu çanaq oynağının displaziyasından danışdıq və verilişimizin qonağı Türkiyədə təhsil almış, həqiqətən də işini peşəkarcasına icra eləyə bilən uzman ortoped travmatoloq Elçin doktor Orucov idi. Əgər sizdə də uşağınızda belə bir əlamətlər varsa, gecikdirmədən həkimə müraciət edin, çünki gələcəkdə ciddi fəsadlarla rastlaşa bilərsiniz. Və onu da qeyd edeyim ki, hər həftənin 1-ci, 3-cü, 6-cı günləri saat 4-də bizə baxmağı unutmayın. Öncə səhətimiz. Eşitmə qabiliyyətinin zəifliyindən əziyyət çəkən insanların nəzərinə. Sağlamlıq Eşitmə Mərkəzində həm uşaqlarda, həm də böyüklərdə bütün növ eşitmə zəifliyinin diaqnostikası aparılır və ehtiyac olarsa fərdi olaraq eşitmə cihazları seçilir. Artıq nəzərə çarpan və müəyyən kompleksləri yaradan iri ölçülü eşitmə cihazlarından qurtulun. Sağlamlıq Eşitmə Mərkəzində çox kiçik ölçülü qulaq daxili cihazlara sahib olun. Cihazlar dünya markası olan Bolton şirkətinin cihazlarıdır. Eşitmək hər kəsin haqqıdır. Əl içi və qoltuq altı tərləməyə son. Ege Hospitalda Türkiyədə təhsil almış uzman torakal cərrah Nurlan Əlizadə tərəfindən aparılan kiçik bir müdaxilə ilə tərləmə problemlərindən ömürlük qurtula bilərsiniz. Tələsin, müdaxilə aprel ayının 3-4-ü 50% endirimlə icra olunacaq. Əlaqə nömrəsi 11-17.